Kəs və nakəslərə təzədən müraciət edirəm. Sizin indi girdiyiniz, doğru dildə desək, daxil olduğunuz, soxulduğunuz savad aləmini və elmi bilik dünyasını mənim ailəm çoxdan mənimsəyib. Çoxsu isə dünyasını tərk edib. Üstündən keçdiyiniz körpünün inşaatçıları bizlərik, bizim ailələrdir. Qarpızla balqabaq eyni oxşar toxumlar olsa da, bəhərləri fərqlidir. Sizin əkdiyiniz qarpız, balqabaq çıxar. Bizim əkdiyimiz sənət əsəri, elmi bilik. Fanarlarınıza qoyduğunuz süni daş zəifləyəcək. Bizdə isə mayak və məşəl var. Sizin elm qazanınız boşdur. Bizimkinin altında isə elm və mədəniyyət qalanır. Ona görə də yalamaq və ulamaq peşindəsiniz. Öz yerişinizi yeriyin. Öz yuvanıza sığının. Saxsağan yuvasına. Bostanı vaxtında atmaq lazım idi. Mənim atamın bostan atmaq vaxtı gəlmişdi və o bostanı vaxtında atmışdı.